devlet qurumlarına yalvarıram. Bütün bacı kardeşlerimin adından müraciət edin. Kardeşim bir nömrəli Məştağaya, Dəlxanaya yerleştirir bu oğlu Tağıyeva Azər Lətif oğlu. Sizden çok çok xahiş edirəm. Sizə yalvarıram. Bizə köməkdarlıq edin. Onun 72 yaşı var. Kanalımıza müraciət edən Tovuz rayon sakinləri Yaşar Tağıyeva və Leyla Tağıyeva bildirirlər ki, onun qardaşı Lətif Tağıyev oğlu və gəlini tərəfindən planlı şəkildə ruhu xəstə kimi qələmə verilərək bir sayı Respublik Psixiatriya Xəstəxanasına məcburi qaydada aparıblar. Əlavə edirlər ki, ruhu xəstəxanaya yerləşdirməkdə məqsəd qardaşını ruhu xəstə kimi göstərib mal varlığını ələ keçirmək olub. Onlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onların qardaşına köməklik göstərilməsini xahiş edirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Qardaşım Tarif Lətif Nəbəoğlu barəsində danışmaq istəyirəm. Qardaşım Tarif Lətif Nəbəoğlu 51-ci ildə təvəllüdlü, 35 ildən çox polis orqanlarında polis zabiti kimi çalışmış və qüsursuz xidmət etmişdir. Tarif Lətif Nəbəoğlu 2021-ci il may ayının 25-ci günü evdə ailə mübahisələri olmuş. Mübahisə nəyin üstündə baş vermiş? Ev, mülk, var üstündə baş vermiş. Həmin bu mübahisə zamanı qardaşım oğlu Azər və həyat yoldaşı Tarif və Alidə Tatlıq qızı birləşərək əlbir olaraq qardaşımı boğmaq istəmişlər. Qardaşım bu haqda 37-ci polis bölməsinə müraciət etmiş, 37-ci polis bölməsi isə qardaşımdan ekspertizə rəy tələb etmişdir ki, ekspertizə gedir. Göndəriş vermiş, daha doğrusu ekspertizə göndərmiş, oradan ekspertizə getmiş və rəyi yazdırmış. Gec olduğu üçün, axşam sektör radələri olduğu üçün həmin ekspertizə rəyini çatdıra bilməmişdir. Polis şöbəsinin 37-ci polis bölməsinə çatdıra bilməmişdir. Evə gəlmiş. Evdə Balcı oğlu Yusufov Amar Əmiroğlu ilə oturub çay içirlərmiş. Sən demə işi planlaşdırıbmışlar bunlar. Ailəsi tərəfindən, oğlu tərəfindən və oğluna himayədarlıq edən şəxslər tərəfindən planlaşdırılıbmış işlər. Həmin çay içə-içə bir də görür ki, qapı açıldı, evə tibb işçiləri daxil oldu və qardaşımdan onlarla getməsini istəmiş. Qardaşım isə bunlara səbəbini soruşanda qardaşımı zor tətbiq edərək iynə vurub huşsuz vəziyyətə salıb götürmüşlər. Məştəğa bir nömrəli psixiatriyaya yerləşdirilmişlər. 3 ay 20 gün qardaş orada yatmış. Bizim xəbərimiz olanda qardaş bacının köməyi ilə Məştəğa bir nömrəli psixiatriyadan qardaşımı çıxarmışıq. Və oğlu yenə rüşvət əsasında, küllü müqdərdə rüşvət əsasında, müəyyən köməkliklər əsasında qardaşım olmadan, iştirak eləmədən Xətai rayon məhkəməsindən qətnamə çıxartılmış. Və Xətai rayon üzra hakimiyyətinin qəyyumluq şöbəsindən qəyyum götürmüş özlərinə ki, həqiqətən mən Tarif Lətif Nəbəoğlunun qəyyumuyum. Mənim qardaşım bir nömrəli Məştağaya, Dəlxanaya yerləşdirir bu oğlu Tağıyeva Azər Lətif oğlu. Sizdən çox çox xahiş edirəm, sizə yalvarıram, bizə köməkdarlıq edin. Onun 72 yaşı var, onun bir günü bir ilə bərabərdir orada. Mənim qardaşım qanunsuz, haqsız ora yerləşdirilir. Mənim qardaşımı oradan çıxartmağa bizə köməkdarlıq edin. Devlət qurumlarına yalvarıram. Onun arvadı, gəlini, oğlu ona cəllad olub. Belə haqsızlıq olar mı? Belə hökumət olar mı? Belə devlət olar mı?